Hər vaxtınız xeyir olsun. Ayrbənin izləyiciləri, yaşamaq gözəldir sizin qarşınızdadır. Bugün tibbi mövzularımızla yenə sizin qarşınızdayıq və saat yarım ərzində sizə çox dəyərli məlumatlar ötürəcəyik. Onu da vurgulamaq istəyirəm ki, bugün ilk olaraq müzakirə edəcəyimiz mövzumuz insanların onurğasında, çiyinlərində, dabanlarında, oynaqlarında yaranan ağrılarla bağlı olacaq və doktorlar hansı incəliklərə varırlar, o ağrıları araşdırmaq üçün, ağrının mənbəyini tapmaq üçün hansı müayinələr eləyirlər? Doktorumuz birazdan incəliklə bunları həm bizə, həm də sizə danışacaq. Odur ki, diqqətli olun, suallarınız olarsa biz sizi eşitməyə hazırıq. Nömrəmiz hər zaman olduğu kimi sizin ixtiyarınızdadır. Suallarınızı həm ölkə xaricindən, həm də Azərbaycandan eşitməyə hazırıq. Vaxt itirmədən Milan Hospitalının dəyərli mütəxəssisi ortoped, cərrah, vertebroloq eyni zamanda 2018-ci ildən Avropa Tibb Assosiasiyasının üzvünü, dəyərli mütəxəssisimizi studiyamıza dəvət edirik. Ortoped cərrah Səriyə Hüseynova Azərbaycan Tibb Universitetini bitirib. 1996-1997-ci illərdə Musa Nağıyev adına təcili tibbi yardım xəstəxanasında həkim cərrah kimi internatura keçib. 2016-cı ildə Türkiyə Artroplastlar Cəmiyyətinin təşkil etdiyi konfransda iştirak edib və artrologiya problemləri üzrə ixtisaslaşıb. Bir çox seminar və kurslarda olub. 2018-ci ildən Avropa Tibb Assosiasiyasının üzvüdür. Dayaq hərəkət sistemi problemlərinin əməliyyatsız yolla alma metodikası ilə müalicəsi əsas ixtisas sahəsidir. Bəli, efirimizdən də hər kəsin çox yaxşı tanıdığı dəyərli mütəxəssis Səriyə Hüseynova bugün qonağımızdır. Doktor, xoş gəldiniz. Xoş gördük sizləri. Hər vaxtınız xeyir olsun. Çox dəyərli mütəxəssislərdəndir ki, suallarımızı əminliklə ünvanlayırıq və əminliklə bizə cavab verir. Bugün ümumi olaraq orqanizmə bir nəzər salacağıq. Həm ağrımağımızla bağlı, həm mütəxəssislərin bu ağrıları üzə çıxarıb mənbəyini tapması ilə bağlı, ta çiyindən tutmuş daban mahmızına qədər söhbətimizin mövzusudur bugün. Doktor, insanları daha çox narahat eləyən elə çiyin ağrılarına gəlin başlayaq istəyirsinizsə, çünki bu nahiyədə olan ağrılar adətən insanları çox narahat eləyər. Bəzən insanları hətta işini görməyə imkan verməz, həyat keyfiyyətini aşağı salar. Bu mahiyyələrdə görünən ağrılar hansı problemlərdən qaynaqlana bilər? Burada boyun yırtığından tutmuş, burada olan kələflərə qədər bilirəm ki, çoxlu ciddi anatomiya var. Bəli. Əvvəla təşəkkür edirəm Sonu xanım dəvətə görə və studiyanın əməkdaşlarını siz də başda olmaqla və tamaşaçıları salamlayıram. Hər kəsə can sağlığı arzu edirəm. Sağlığı əldən vermədən vaxtaşırı müayinələrdən keçməklərini arzu edirəm. Çünki bildiyiniz kimi indi xəstəliklər cavanlaşıb, erkənləşib və eyni zamanda statistik olaraq ölüm faizi də artır. Ona görə bu dərəcəyə çatdırmamaq üçün vaxtında müayinədən keçmək lazımdır. Bizim ən aktual problemlərdən Sona xanım, bugünkü gündə gündəlik olaraq müraciət edən xəstələrdə mən bu ilin ərəfəsində, yəni ilin başlanmasında çiyin oynaq ağrıları daha çox rastlaşırıq, daha çox müraciət edirlər. Və fikir verdiyim kimi, bu çiyin oynağının ağrısı bizim deməli boyun fəqərlərindən də əlaqədar ola bilər. Çiyin oynağının öz patologiyası da ola bilər. Eyni zamanda beyin mənşəli damar problemlərində və hərəkət neyronlardakı patologiyalarda da çiyin yuxarı ətraf ağrıları və keymələri güclüdük yarana bilər. Yəni, düşündüyümüz ən bəsit məqamdan tutmuş daha ciddi məqamlara qədər xəbərdarlıq ola bilər. Bəli. Ona görə bəzən pasientlər şikayət edərkən çiyin ağrılarından, dirsəkdə hərəkət məhdudluğundan, bəzi deyirlər ki, doktor, mən əlimi arxaya verib hərəkət edə bilmirəm, əlimi qaldırıb başıma yuya bilmirəm, çiyindən hərəkət yoxdur arxaya. Və soruşuruq, onlar travmaları xatırlamırlar və yaxud da deyirlər ki, travmaları yoxdur. Yəni, bu zaman biz pasientlərin nəzərini çatdırmaq istəyirik ki, çiyin oynağında patologiyanın, hərəkət məhdudluğunun yaranması üçün labüd deyil ki, siz travma alasınız. Travma almadan da uzun müddət, ən çox da xanımlarımız uzun müddət ərzaq daşımaqla, yük qaldırmaqla bu zaman bizim oynağı qoruyan əzilə bağlarda, fasiyalarda, menisklərdə cırıqlara, yırtıqlara və qopmalara gətirib çıxara bilər. Bunun üçün vacib deyil ki, insan hər hansı bir təzyiqli bir zədə alsın. Yəni, zədə almadan da deməli, pasientlərdə çiyin oynağı
oynağında əgər hərəkət məhdudluğu yaranıbsa, uzun müddət əzələ bağ sistemlərindəki o hissəvi qopmalar gətirib, deməli, nəyi çıxardır? Oynağın hərəkət amplitudunu azaldır. Deməli, hər hansı bir xanımımızla, pasiyentlə danışanda heç ağına da gəlməz ki, nə zamansa qaldırdığım ağır zəmbil imiş bundan səbəb. Özü vaxtaşır qaldırmalar. Yəni, vaxtaşır bu işləri görmək uzun müddət ərzində bu bizim oynaq ətrafındakı strukturların morfologiyası dəyişir. Yəni, quruluşu dəyişir. Düzbucaqlı olan bir şeylər, deyək ki, məsələn, uzanır, tükənir, qopur, hissəvi cırılmalar yaranır. Məsələn, ən çox bizim rastla gəldiyimiz çiyin arxasında supraspinat, yəni kürək altı, kürək üstü, körpücü ətrafındakı əzəllərin yırtılmasıdır ki, bu zaman uzun müddət xəstə məhdud hərəkətlər edir ağrıdan, buna fikir vermir və müəyyən məlhəmlərdən istifadə edir, ağır kəşiklərdən istifadə edir, amma zaman yaranır həmin xəstəlik üçün ki, əzələ bağlar getdikcə qısalsın, biraz da məhdudluq yaransın. Və xəstə o zaman müraciət edir ki, pasiyent artıq məhdudluqdur, artıq çiyini qaldıra bilmir, arxaya verə bilmir. İndi baxın, pasiyentlərdə bəzən olur ki, sonra xanım, boyun yırtığı müşahidə olunur və gəlib özü-özünə diaqnozu qoyaraq deyir ki, doktor, mənim çiyinimdə hərəkət yoxdur, ancaq mən bilirəm ki, mənim boyunda yırtıq diaqnozu qoyulub və onunla nə əlaqədardır, gəlmişəm qəbulunuza və soruşanda ki, siz müalicələr etmişsiniz, baxıram ki, uyğun həkimlərdə gözəl fizioterapiyalar və yaxud da ki, medikamentoz müalicələr alıb, amma effekti olmayıb. Deməli, nəzərimizdən qaçan anları həkimlərimiz nəzərdən qaçara bilər. Çünki bizdə hər hansı bir diaqnozun qoyulmağı ki, boyunda yırtıq var, bu o demək deyir ki, mütləq olaraq sizdə çiyin hərəkət məhdudluğunu o verəcək. Bəli. Və yaxud da ki, çiyində gücsüzlük verəcək. Bəzən pasiyentlər deyir ki, doktor, mən belə çayniki belə sağ əlimlə qaldıra bilmirəm, sol əlimlə ona kömək edirəm. Çünki güc yoxdur. Deməli, biz burada nədən düşünməliyik? Əzələ vətərlərinin də qopmasından düşünməliyik. Təkcə çiyin oynağının artrozundan deyil. Və bu zaman boyun yırtıqları, protruziyalarda bu zaman sağ və ya solda sinir kökçüyü sıxılarsa, sinir kökçüyündən verilən impulslar nəticəsində onun ətrafındakı əzələlərdə qalınlaşma gedir. Xəstə daim onu masajlarla sakitləşdirir, amma düşünmür ki, masaj etdikcə bu əzələ daha da köbudlaşır və köbudlaşdıqca da ki, altından keçən damar və sinirin sıxılmasına, boyun baş qan dövranın pozulmasına və eyni zamanda çiyinə gələn qidalanmanın da pozulmasına gətirib çıxarır. Deməli, o masajlarımız çox yanlışdır. Diqqətli olmaq lazımdır, nəzarət altında etmək lazımdır, həkim nəzarəti altında. Çünki, məsələn, tutaq ki, sigara çəkənlərə sual verərsiniz, deyərsiniz ki, nə həzz alırsınız, niyə görə bu sigaretli tərgidə bilmirsiniz, bu pis vərdişdən azad ola bilmirsiniz, deyirlər ki, o anda biz çox gözəl həzz yaşayırıq. Və bu həzz necə ki, süni olaraq beyində xoşbəxtlik hormonunu əvəz edir sigaret çəkərkən, yanlışdır bu. Amma getdikcə bu xoşbəxtlik hormonu aşağı düşür və insanlarda damarlarda spazmlara, ürək infarktına və digər xəstəlikləri gətirib çıxarır. Və bu insanlarda, onurğanı da onunla müqayisə etsək, masaj edən insanlarda da müvəqqəti effekt görürlər. Eyni effekt olur. Bəli, o yalancı bir effekt yaranır. Çünki hər hansı bir ağrıya nahiyyəni basarsan, təzik edərsən, ora sakitləşər. Düzdür mü? Masaj da həmin effekti yaradır. Siz diaqnozu dəqiqləşdirmədən masaj olunursunuz və masaj etdikcə sizdə ondan asıllıq yaranır. Bu, deməli, dərman asıllığı kimi başa düşülməsin, sadəcə tələbat yaranır daim masaja və masajın altında da bu zaman anatomik strukturlarda, əzələ, fasciyalarda, bağlarda quruluşlar dəyişir. Çünki nəyə görə... Çox maraqlıdır, orada yırtıq olub masaj eləyərlərsə nə olar? Çünki siz bayaq deyirsiniz ki, orada yırtıq olabilir. Masaj əks göstərişdir. Təbii ki. Çünki insan bunu bilmədən eləsə... Bəli, boyun fəqərə arası disklərin yırtıqlarında, döş fəqərə arası disklərin yırtıqlarında, bel fəqərə arası disklərin yırtıqlarında, eyni zamanda şəkərli cəbədə olan və angiopati damarlarında aşağı ətraflarında varsa və bu şəkərli cəbədə olanlarda biz yoxluyuruq, ayaq ağrılasından gəlirsə, keymələr olursa, yandırıcı göynədici ağrı olursa pəncənin altında, baldırın arxasında el arası sudurqa deyirlər, qıc olmalar kimi cəng olur, diri dartılır damarım elə bil. Elə hallarda biz əgər damarların doplerində, arteriyalarda qamış, baldır, yəni arteriyalarında, ön
qamış, arxa qamış arteriyasında səthi və dərin bud arteriyalarında biz əgər 40%-dən yuxarı arteriya daralmasını görürüksə, o xəstələrə qəti qadağandır masaj. Aydındır. Ona görə əzələlərdə hər ağrıda masaj olmaz. Çünki siz dediniz, əzələlərin, bağ aparatının da burada yırtıqları ola bilər, qısalması, onları da mı əks göstərişdir? Xeyr, onların reabilitasiyasında masaj və aparat masajları, aydındır. Aparat bu yırtıqdan fərqli olaraq lazımdır. Burada fərqlidir. Vacib lazımdır. Aydındır. Deməli ki, bunu mütəxəssis aydınlaşdırıb sizə göstəriş verməlidir ki, masaj olacaqsınız, olmayacaqsınız. Nəzərdə olmalıdır hər bir şey. Aha. Biz hətta maye nə qədər içilməlidir, hansı qidalar bizim orqanizmə yarayır, biz onları da həkim nəzərdində etməyimiz məsləhətdir ki, çünki çəkisini artırmaq istəyənlər və yaxud da ki, çəkisi yüksək olanlar azaltmaq istəyirsə, bunu nəzərəsiz edirlərsə, əlbəttə ki, bu böyük patologiyaları gətirir çıxarır, xolesterin maddələr mübadiləsinin pozulmasına, şlakların, tulantıların gəlib daban nahiyədə, oynaqlarda yığılmasına ki, el arasında buna duz adı ilə məşhurdur, amma duzla heç bir əlaqəsi yoxdur. Biz tibbdə duz termini qəbul etmirik. Bəzən əfsuslar olsun, pasientlər də gəlir, deyir, renginoloji müayinə etdim və həkim dedi ki, səndə duz yığılıb onurğaya və deyirəm ki, onda sizin diaqnozunuz qoyulmayıb. Bəli. Çünki hətta duz termini altında osteoxondroz başa düşülürsə belə, osteoxondroz ümumi sözdür. Osteoxondroz sümük və ya qırdaq sisteminin patologiyasıdır. Bəs nədir bu? Tutaq ki, biz sizinlə görüşürük. Mən adımı deyirəm, mənim adım Səriyyə doktordur. Siz deyirsiniz, mən qadınam. Bu qadının adı olmalıdır, düzdürmü? Bax, onurğada osteoxondroz da 80-ci illərdən fərqli olaraq bizim 21-ci əsr üçün çox bəsit diaqnozdur. Osteoxondroz termini altında biz axtarırıq disklərdə quruma gedibmi, disklərdə sürüşmə prolaps yırtıq protruziyadırmı? Aydındır. Şlaklar, osteofitlər vardırmı bu fəqrələrdə? Və yaxud da ki, burada sadəcə əzilə fasa ağrılardırmı pasiyentlərdə? Düşünürlər, elə bilirlər ki, bunlarda yırtıq var. Deməli, burada çoxlu sayda incə məqamlar var, hələ araşdırılacaq. Məqamlar var, onları da araşdırmaq lazımdır. Biz araşdırarkən də, biz əyəni və səhəti bugün əbəs yerə uzanmış vəziyyətdə qoymamışıq. Bəli, istifadə eləyəcəyik bu yaşda. Və bu əyəni və səhəti biz uzanmış vəziyyətdə qoymuşuq ki, sadaladığım xəstəliklər gəlir, tutaq ki, ayağında ağrı var, düzdür mü? Bəzi pasiyentlər deyir ki, mənim bud nahiyəmdə ağrı var. Bəzilər deyir ki, budumun kənarında ağrı var və dizə kimi olur. Amma digərlər deyir ki, mənim belimdən olan ağrılar ombamın içindən gəlir budun bağlarının arxasını dabana kimi. Onda biz nə etməliyik? Pasiyenti müayinə etməliyik. Burada mən bu ağrılar nələr verə bilər? Və yaxud da ki, baldırın arxasında bayaq dediyim dartılma hissiyatı var, dabanda ağrı var, ayağın altında kündə kimi hissiyat var, amma belində də ağrı var, belində ağrı olmayıdı bilər ki, ancaq ayaqda olsun. Pasiyenti müayinə edirəm beldən, deyir, doktor, axı mənim belimdə ağrı yoxdur, mənim ayağımdadır yerişimin pozulması. Bu çox səhv düşüncədir və belə yanaşmaq olmaz. Sizdə əgər beldə ağrı yoxdursa, bu daha pis. Aşağı ətrafı veribsə, bu artıq oradakı patologiyanın, beldəki qüsurun fəsadlaşması deməkdir. Fəsadlaşmada artıq biz qalırıq ki, mən reabilitasiya ilə kömək edəcəm xəstəyə, yoxsa ki, əməliyyatı yollamalıyam. Sinir kanalının daralmasından düşünməliyik biz burada. Ona görə biz əyəni vəsait vasitəsilə çalışacaq ki, nə edək? O xəstəlik ki, gəlir, məsələn, pasiyent deyir ki, bu aşağı ətrafında sağdan ya sol aşağı ətraf boyunca məndə cəng olmalar olur, keydici, uyuşulucu ağrılar olur və yaxud da ki, barmağımda keymələr olur və yaxud da ki, budumun arxasında digərləri, budumun xaricində digərləri iç tərəfə verir, aralıq nahiyəsinə verir. Digərləri dizinin altından ancaq yayılır dabana kimi, pəncəyə kimi. Onda biz burada şəkərli zəbit, reumatik xəstəliklər, autoimmun xəstəliklər, vexsirif xəstəliyi, endokrinoloji problemlər, çəkinin olması, ürək-damar patologiyaları, ailəsində 5 xəstəlik, vərəm, onkoloji, ürək-damar infarktı, insult keçirilmiş və yaxud da ki, reumatik xəstəlikləri olan ailə anamnezindən asılı olaraq müayinəmiz də ondan asılıdır. Yəni, maksimum şəkildə burada araşdırmaya ehtiyac var. Hər xəstəni mən 20 dəqiqə sorğu və müayinə etməsəm, mən o xəstəni müayinələri göndərmərəm. Ona görə pasiyentləri biz nə üçün deyirik, Sona xanım? Gələrkən xahiş edirik, ac qarına müayinə gəlsinlər. Çünki burada təkcə, deməli, MRT ilə diaqnostika etmək olmaz. Onun səbəbidir ki, 90% xəstələr gəlir ki, dur, mən çox həkimləri getmişəm, arxır sizin məkanınız axırıncı məkan olacaq, bundan sonra mən həkimləri getmək istəmərəm, çünki effekt almıram və yaxud da ki, biz görürük, doğrudan da diaqnozlar tamamlanmayıb. MRT yırtıq göründü mü?
Elə bir ki, gözün pərdəsi bağlanır. Xəstədə də, həkimdə də olmaz. Biz araşdırıq, xəstəni dinləmək lazımdır. Ananın özü toplamaq lazımdır. Kiçiklikdə tutmuş travmaları, yıxılmaları olmayıbsa, bu insan yüklənmişdirmi, həyat tərzi necədir? Fiziki işlər görən insandırmı, oturaq vəziyyətdirmi və yaxud da ki, xanım xatını iş görməyən xanımlardırmı? Bunlardan da asılıdır xəstəliklərin çeşidini fərqləndirmək. Ona görə çox sorğu aparırıq biz xəstə ilə. Birazdan biz Səriyyə doktorla birlikdə o müayinələr də nümayiş etdirəcəyik. Doktorumuz göstərəcək ki, burada insanların müayinəsi necə aparılır, hansı məqamlar daha önəmlidir. Əyani olaraq görəcəyik o mulyajımızın üzərində. Tamaşaçımız da diqqətli olsun ki, görsünlər bu müayinələr niyə və necə aparılır. Çünki bayaq doktorumuz dedi ki, adətən insan ayağı ağrıyır, belini müayinə edirəm, deyir ki, ayağım ağrıysa belimi niyə müayinə edirsiniz? Bunun niyəsini mulyajımızla birlikdə daha incə halı ilə izah eləyəcəyik. Milan Hospital mütəxəssisi bugün studiyamızda əzizlərimiz. Sualınız varsa buyurun. Həm ölkəmizdən, həm də ölkə xaricindən sizi eşitməyə hazırıq. Ta çiyinimizdə olan problemlərdən tutmuş dabana qədər bütün ağrılarınızla bağlı suallarınızı ünvanlaya bilərsiniz. Qısa bir fasilə sonra müzakirəmizə davam eləyək. Ayrıbən nəfrində yaşama gözəldir, öz işini davam etdirir. Müzakirəmizə davam edirik Səriyyə doktorumuzla birlikdə. Və indi müayinəni göstərəcək doktor. Mulyajımızın üzərində ki, əgər insan hansı şikayətlə müraciət eləyibsə, ona hansı müayinələr tətbiq olunacaq? Söz sizdədir doktor, buyurun. Çox təşəkkür edirəm. Pasiyent müraciət edir, mən şikayətləri sayım və biz ona əsasən hansı müayinəni aparırıq. Tutaq ki, bel nahiyəsindən ağrılarını müşahidə edir, müraciət edir və belində ağrıdır, sağ tərəfli və yaxud sol tərəfli olur. Bəzi pasiyentlər deyir ki, 10 banın içinə verir, bəzilərdir ki, çöl tərəfdən, budun arxasıyla, budun yan tərəfləri ilə gəlir. Bəzilərdir, doktor, yox, arxadan gəlir ağrı, budun arxasıyla aşağıya doğru gəlir. Ya məhdudlaşır ağrıları diz oynağında, ya da elə pasiyentlər olur ki, onlarda baldıra kimi və pəncəyə kimi gəlir ağrılar. Və pəncə üstündə keylik ola bilər, daban altında ağrı hiss edə bilər və barmaq ucunda keymə hiss edə bilər. Hər xəstədə başqa cür şikayətlərdir. Mən ümumiləşdirib şikayətləri deyirəm və hər bir xəstə bu şikayətləri fərqli olaraq müraciət edirsə, biz müayinəmizi necə aparaq? Burada mən nədən düşünə bilərəm? Əgər pasiyent bu sualları verirsə və deyirsə ki, mənim baldırımın arxasında, baxın, bu baldır arxasında deyir, elə bir ki, damarım dartılır, cəng olma kimi, qıc olma kimi. Sudurqa daha çox pasiyentlər sevirlər bu sözü. Damarım dartılır, sudurqa olur. Onda dartıcı və ağrılardan gecələr yata bilmirəm. Onda biz düşünməliyik, aşağı ətraf boyunca bel arteriyasının sinozu varmı? Bir. İkincisi düşünməliyik, beldə bu fəqərə arasında görürsünmü? Fikir verin bura, disklər var. Elə bilin ki, bu evin daşıdır, yəni dayaqdır bu, fundamentidir və bunun arasındakı malaya bənzər disklərdir. Bunlar qığırdaq toxuması. Bu disklər bütün oynaqlarımızda var. Kiçik barmaq oynaqlarımızda da var və onurğamızda da var. Diz oynağında, bu çanaq oynağında da bu disklər şəklində menisklərimiz var. Hərəkətimiz üçün lazımdır bunlar. Bəli, bu disklərdə maye çəkilməlidir ki, xəstə hər hansı bir əyani hərəkət edir. Deyir ki, doktor, ani olaraq mən oturdum, qalxdım, ani olaraq əyildim, bir əşyanı götürdüm, mən sonra MRT elədim, gördüm, yırtıq əmələ gəlib. Xeyr, yırtıq adi hərəkətlərdən yaranacaq dərəcədə onurğamız aciz yaranmayıb yaradılışdan. Onurğamızın disklərində gərək sizdə maye çəkilsin aylarla. İrsi faktorlar, oturaq vəziyyət, düzgün yüklənməmək, ağır yükləri bərabər paylamamaq, eyni vəziyyətdə işləmək və s. və s. maddələr mübadiləsindən görə, pozultusuna görə əzələ bağların düzgün qidalanma almır qan damar sistemindən, əzələ bağ sistemindəki problemlər gətirir disklərin mayesinin çəkilməyinə səbəb olur ki, bir ani asqırdınız, bir ani əyildiniz, bir ani hərəkətdən və ya yük qaldırdınız, bu disk başlayır axmağa. Biz buna ya prolaps deyirik, protruziya, qabarma və yaxud da ki, yırtıq deyirik. Yırtıq olması üçün onun nüvəsinin də dağılması lazımdır fibroz salqadan. Axındır bu. Deməli, biz necə baxmalıyıq yırtıqa, protruziya? Elə bilin ki, disk evindən azır qonşu bir yeri daxil olur. Amma qonşu yerdə isə izni yoxdur. Orada çünki sinirlər var, orada damarlar var, əzəli fasciyalar var. Ona görə sizdə ağrılar yaranır. Yəni, necə ki, qonşu evinə... Yəni, burada hətta millimetrlə də olsa, hər kəsöz yerində olmalıdır. Bəli, izinsiz daxil olarsan qonşu evinə narahat edərsən, bu disklərdə yolunu azarsa, protruziya yırtıq adı altında sirayət edir ətraf toxumalara,
Və orada bizdə sinir sıxılmaları səbəb olur. Aydın Fikir verirsiniz, üzüm salxımına bənzər bu sinirlər ucları görürsünüz. Aha. Bu sinirlər burada bitmir. Bu sinirlər 500 sinir, baxın mərtəbə-mərtəbə, fikir verin. Bu sinirlər sarı gördükləriniz, 5-i cütü sağ ayağa gedir, 5-i də sol ayağa gedir. Aha. Bunlar işləməsə, bunların qabiliyyəti olmasa, impuls olmasa, onda biz yeriyə bilmərik. Bəs bu sinirlər hardan çıxır? Hı-hı. Fikir verin, indi arxa tərəfini bir balaca. Hı-hı. Arxasında sümüklərin arasında bizim bir sinir kanalımız qorunur. Travmalardan, hərəkət vaxtı, amortizasiya kimi Hı-hı. bu sümük və qığırdaqlar bizi qoruyur ki, bu onurğa kanalı zədələnməsin. Bəs onurğa kanalının içində nə var? Beynimiz axır. Onurğa beyni adı altında. Bəli. Və bu onurğa kanalı bizim hissiyatımıza, hərəkətimizə, tənəffüsümüzə, daxil orqanların işləməyinə cavabdehdir. Və bəli, idarə edən orqan nədir? Bizim üçün həyatı vacib faktordur, bəli. Mən bu anıları bir də daha niyə təkrarladım? Aha. İndi baxaq. Pasient müraciət edir, belində sağ tərəfli, sol tərəfli ağrı var, Hı-hı. aşağı ətrafa verir. Digər pasient nə deyir? Belimdə doktor, heç bir ağrı yoxdur, amma mənim budumun yanında keymələr artıq var. Baldırımda göynəmələr var, göynədicə ağrılar və barmağında uyuşma var. Baxmayaraq ki, belindən ağrı yoxdur və o biri xəstədə baxmayaraq ki, aşağı ətraflarında ağrı yoxdur, belindən şikayət edir, mən müayinə necə aparmalıyam? Baxmalıyam, görüm ki, burada sinir köçüyün sıxılmasıdırmı? Əzilə fasial, miofasial iltabdırmı? İnfeksiyon xəstəlikdirmi, sümüklərdə iltablaşma gedirmi? Degenerasiya biz adlandırıq, ikinci, üçüncü dərəcə degenerasiyalar. Və yaxud da ki, fikir verin bura. Bel sümüyündən bitmir burada. Bel fəqərləri bitən yerdə oma sümüyümüz var. Hərəkətsiz oma sümüyü hara birləşib? Qalçaya birləşib. Qalçaya birləşdiyi yerdə nə var? Oynaq var. O oynaqdan iltihab ola bilər bizdə. Və yaxud da ki, bu çanaq oynağında da problem ola bilər ki, oradan ağrı versin bel nahiyəsinə. Pasienti biz necə müayinə edirik? Məsələn, biz əvvəlcə xəstəni uzandırırıq. Bəli. Ön vəziyyətdə və ancaq xəstə şikayətlərini dedikdən sonra, onu mən protokollaşdırdıqdan sonra keçirəm öz suallarıma. Pasientə artıq şikayətləri dinləmə mərhələsi bitdi. Keçirik suallara. Pasientə deyirəm ki, ancaq suallarıma cavab verirsiniz və xahiş edirik pasientlərdən ki, həkimin qabuluna gələrkən 2 gün ərzində ağrıkəşicilər qəbul eləməsin. Çünki bizim aparacağımız testləri yanlışlıq verir sonra. Aydındır. 2 gün ərzində ağrıkəşici içməməliyik ki, doktor ağrıları... Heç olmasa bir gün öncədə. Ya səhər içib gəlməsinlər, bir gün axşamdan içib gəlməsinlər, elə məsləhətdir və müayinəyə ac qarına gəlinməlidir. Çünki sadaladığım MRT ilə bərabər, rentgenoqramla bərabər xəstələrin klinik laborator analizləri dəyərləndirilməlidir. Xəstənin bir ətrafı qaldırılır, fikir verin, bu çana qoynağından düz qaldırıldı, perpendikulyar və həmin hərəkət sağda da təkrarlanır. Xəstəyə sual verilir ki, bu qaldırılarkən sırayla aşağı ətraf boyunca dartınma hansında çoxdur? Yarandı mı? Normada olmalıdır. Ayağımızı qaldırırsa dartınma hiss edirik. Bəli. Amma müqayisə edirik. Ağrı tərəfindən hansında sağlam tərəfi. Hansında dartınma çox oldu və hansı ətrafı qaldırarkən belimizdə ağrı verdi. Ola bilər ki, pasient desin ki, doktor, mən aşağı ətrafı qaldırarkən sağdan, onun əks tərəfində beldən ağrı versin. Belə incəliklər var. Onda biz mütləq olaraq nədən düşünməliyik? Sinir köçüyü sıxılması var. Protruziya yırtığı düşünməliyik. Aydındır. İndi baxın, yuxarı bel fəqərə arası disklərdə yırtıq protruziya şübhəsi varsa, bu pasientin biz daban refleksini yoxlayırıq. Pasienti uzandırırıq, çeviririk xəstəni üzə aşağı və o stulda oturaraq aşağı ətraf sallanır çarpaydan. Çarpaydan sallandıqdan sonra biz çəkic vasitəsilə akil vətər refleksini yoxlayırıq. Əgər hər hansı bir akil vətər refleksində patologiya aşkarlarıqsa, sağdan soldan, onda düşünürəm ki, L5-S1 səviyyədə ya sinir köksünün sıxılması var, ora sinir amplitudu işləmir, ya da beyin patologiyasındandır ki, xəstə düşünür ki, belindəki yırtıqdan aşağı ətrafında ağrı keymə var. Bu ikinci məqam. Keçirik üçüncü məqama. Pasientlərdə deyir ki, doktor, mən yeriyərkən tez yorulur ayaqlarımda, sağdan ya da soldan. Bəli. Gərək oturum, dincəlim. Onda biz burada əzilə tonusu aşağı ətraflarda yoxlamalıyıq. Xəstəni uzandırarkən bu vəziyyətdə qoyuruq ətraflarını iki tərəf. Mən burada iki tərəfi qaldırmıram indi, asan da olsun deyə. Çünki skeletimiz qaldıra bilmir ayağı. Mənim üçün iki ayağı qaldırmaq çətindir. Əmirlərimizə sabah olmayacaq. Pasiyent bunu əməl edir. Hər iki ayağını dizdən qatdalayır. Və deyirəm ki, xahiş edirəm pasiyentdən ki, bu baldır nahiyəsi ilə önə əlimi itələsin. Yəni, mən burada gücü yoxlayıram. Və bu zaman əgər mənim itələmə gücü halında pasient mənə deyir ki, doktor, sağdan ya soldan güçsüzlük hiss edirəm,
gücüm çatmadı və yaxud da ki, ağrılar yarandı, onda mən artıq burada patologiyaları əzələlərlə bağlı sinir mənşəli patologiyanı axtarmalıyam. Üçüncü məqam nədir? Üçüncü məqam, əgər pasiyent deyirsə ki, mənim belimdə ağrılarla yanaşı, doktor, məndə ombanın içində daha çox ağrı var. Onda mən müqayisə etməliyim, beldə nə qədər gəlir problem, nə qədər bu çana qoynağındadır. Onda xəstəni çeviririk, xəstə tərəfi üzdə qalmaq şərti ilə, böyrü üst uzandırırıq, üst ayağı qatdalayırıq dizdən. Bax, bu vəziyyətdə haradasa təqribi göstərdim. Və bu zaman pasiyentdə ağrılı vali nöqtələri axtarırıq, bu sümi başında. Və çeviririk sağlam tərəfi. Desək ki, doktor, həmin şikayət tərəfində ağrı daha çox yarandı, onda biz patologiyanı bu çana qoynağında axtaracaq ki, o ağrı verə bilər bel əzili fasiyasına. Demək, sizin otaqda apardığınız müayinələr əslində gələcəkdə dəqiq olaraq hansı MRT-m olacaq, KT-m olacaq, bunu artıq siz kəskin bir istiqamət götürə bilirsiniz. Proqram verir bizə, bu test mənə proqram verir ki, doktor, hansı istiqamətdə xəstə müayinələr? Demək ki, bu test daha önəmlidir. Bəli. Tutaq ki, xəstə deyir, ombamın içi ağrıyır, amma mən vali nöqtəni yoxlayıram burada, xəstə deyir, ağrı yoxdur palpasiya edəndə. Mən onda bu çana qoynağını sakit buraxıram. Artıq burada patologiyanın deməli, bunu araşdırmayacaq deməli. Növbəti müayinələrdən biri, pasiyent deyir ki, doktor, məndə belimdə ağrı yoxdur o qədər, amma budum boyunca ən çox budumun aşağı hissəsində, ön tərəfdə olur. Və bəzən elə olub ki, Sonu xanım, pasiyent diz oynağı adı altında uzun müddət malca adı alıb, effekt almayıb. Budun önündə aşağı üçdə bir olan hissədə olan ağrılar zamanı biz beli düşünməliyik. Yırtığın yuxarı və aşağı nahiyyədə disklərdə olması ola bilər ki, ancaq budun ön tərəfi aşağıya versin və bunu diz oynağı ilə qarışdırırlar. Onda bu zaman nə edirik biz? Diz oynağının rigidliyini yoxlatdıracaq. Biz hərəkətlər elətdiririk. Bəli. Hər iki tərəfdən, həm patologiya tərəfdən, həm sağlam tərəfdən. Pasiyent deyirsə ki, doktor, bu hərəkət məndə daha çox ağrıları yaradır, onda biz aşağı ətraf boyunca problemi beldən axtaracaq. Yox, əgər xəstə deyir ki, məndə sakitdir bu hərəkətlər, ağrı vermir, yalnız keçirik diz qapaqlarının rigidliyini yoxlamağa. Bir. İkincisi, diz oynağının dörd gözü var. Buna almanlar oynaq gözü deyirlər. Glaza sustava, dörd nöqtədir. Baxmayaraq ki, xəstə deyir ki, doktor, mənim dizimin altında ağrı var. Bəli. Baxmayaraq ki, deyir ki, budumun önündə aşağı üçdə bir də ağrı var. Ancaq mənim işim diz patologiyasını inkar etməkdir. Təbii. Ola bilər, artroz olsun orada. Amma buradakı ağrı bu günləri ki, müraciət edib, diz oynağı nə əlaqədar olmaya bilər. Onda bu zaman pasiyentdə dörd diz oynağı nöqtəsini yoxlayırıq. Medial, lateral, yuxarı, aşağı. Və orada vali nöqtələrində olan ağrıya görə və eyni zamanda diz qapağının rigidliyinə görə və yumuşaq toxumaları palpasiyaya görə artıq bizim barmaqlarımız elədir ki, biz anatomik strukturları bilirik ki, burada mins yırtığı ola bilər, əzilə bətər yırtığı ola bilər. Yəni, artıq təcrübə ilə buna alışırsınız, deyəmi? Bəli, praktika 25 illik bizə kömək edir. Təbii ki. Ön-arxa boynuz çarpazlarında problem varmı? Və yaxud da ki, oynağın hərəkət məhdudluğunu yoxlayırıq və təzdiq edirik oynağa. Bütün bunlardan yaranan... Eləsə, vətərlərin də problemi bilinər, eləmi? Bəzən diz nahiyyəsində adətən həm də ağır çəkili insanlarda yırtılmalar ya da ümumiyyətlə vətərin qırılması problemləri olur. Deməli, onu da bilə bilərsiniz. Bəli, çox olur, Sona xanım. Baxın, mən sizə pasiyentlərin üzərindən elə praktikadan deyirəm. Pasiyent müraciət edib, çox xəstələr belə müraciət edirlər. Deyir ki, doktor, mən olub ki, biləkandan bir dəfə diz üstə yıxılmışam və həmin anda ağrılar olmayıb məndə. Renginlə müraciət edib. Rengin sadəcə ön və yan proyeksin rəngin olunub, sakit vəziyyətdə. Bu cür nə xəstəyə diaqnoz qoyulub və bu cür nə xəstə aylarla fizioterapiyalar olunub. Amma biz nə edirik? Biz diaqnozu tamamlayırıq. Necə? Bu cür müayinələri apardıqdan sonra mən şübhələnsəm ki, burada Minsk yırtığı var, ya ultrasəs müayinəsi, Milan Hospitalda yüksək səviyyəli 4D aparat ultrasəs vardır ki, MRT səviyyəsində diz oynaqlarında ümumiyyətlə patologiyaları menisk və yumuşaq toxuma səviyyəsində göstərə bilir. Kista varmı? Baker kistasıdırmı? Ön-arxa boynuz çarpazlarında vəziyyət necədir? Vətərlərdə vəziyyət necədir? Tendinit varmı? Bütün bunları deyəcək. Ancaq mən görəndə ki, bu yıxılma nəticəsində artıq ciddi menisk yırtığı vardır ki, xəstə 3-cü dərəcəyə şübhələnirəm. Ki, bunu mən əməliyyat məsləhət görə bilərəm pasiyentə ki, uzun müddət müalicə edib, effekt olmadığı üçün mənə müraciə edib. Onda bu xəstəni biz nə indirik?
xəstənin MRT müayinəsini yolluyuram və ikinci ən vacib məqam, hansı ki xəstə gəlib ancaq ön yan proyeksi rəngini olunub, heç bir patologiya görsəmir orada. Amma biz nə edirik? Funksional, hərəkətli renginoqram elətdiririk. Axı, təkcə sakit vəziyyətdə patologiya aşkarlanmır. Elə bir ki, müqayisə edin bir maşının bir hissəsi ilə. Siz bu maşının bir hissəsini qoyarkən, onun hərəkətliyini hər tərəfdən baxmalısınız. Sakit vəziyyətdə rəngini etmişsinizsə, bunu necə görə bilərsiniz? Təbii. Onda biz patologiyanı aşkar etmək üçün mütləq hərəkətli rəngini rəttiririk. Bükülmə və açılma vəziyyətində. Nə baş verir? Onda biz baxırıq ki, hansı vəziyyətdə xəstədə ağrılar daha çox olur, ki, deyir ki, doktor, müəyyən pozisiyalarda məndə ağrılar olur, onda biz məqamı axtarırıq orada. Aydındır. Bu diz haqqında deyə bilərik. Aha. Və növbəti müayinələrdən biri, deməli, pasientlərdə beldən patologiyan gəlib olub-olmadığını aşkar etmək üçün xəstə uzanmış vəziyyətdə boyundan önə, bizim skelet əyilmir, baş önə əyilir və deyirəm ki, beldən dartılma hissettiniz, kürəkdə hissettiniz, yoxsa boyunda. Və bunlar pasient, anatomik olaraq hansı normaldır, doktor, yoxsa heç biri normal deyil? Hansı ümumiyyətlə, xəstə pasient dartılmanı hiss etməməlidir. Aydın. Yüngül boyun dibində hiss etməlidir, bu normaldır. Aha. Əgər yox, görür ki, xəstə üzünü büzərək dartılmanı əgər ağır vəziyyətdə bizə biruzə verirsə, onda biz ciddi olaraq burada beldə həm iltihabı proseslərdən, miofasial sindromdan və sinir kökçüyü əlamətlərdən düşünməliyik. Biz buna neri sınağı deyirik. Neri sınağı. Bayaq elədiyimiz əgər deməli, aşağı ətrafı yuxarı qaldırmaqsa, lasik sınağı adlanır. Akil vətər refleksini yoxladığımız isə elə akil vətər refleksi adlanır ki, beldən sinirin gəlib-gəlmədiyini bizə kömək edir, yardım edir. Digər patologiyalardan biri, mən nə qədər ki bizim bu əyəni və s. üzü yuxarı uzanıb, bəli. Mən bu müayinələri həm çiyinlə də bitirim, çünki sonra çevirmək lazımdır. Bəli. Və əyəni və s. ağır olduğu üçün biz fasilədən sonra çevirib, o biri müayinələri üzü aşağı, həm aşağı ətrafda, həm yuxarı ətrafda göstərəcəm. Mən istəyirəm ki, nə qədər ki üzü yuxarı bizim makinə uzanır. Əməli boşluğu sizin zamanınızı alar. Bizi zaman alır. Çünki həm üzü yuxarı, həm üzü aşağı formada. Həm sorğu aparıram, bu xəstənin xeyrinədir. Çünki bütün xəstələr gəlir, deyir ki, doktor, bezmişəm həkimlərə getməkdə. Və bu günlər bir pasient gəlmişdi dünənlərdə. Təsəvvür edin ki, baxdım bu qədər reseptləri, bu qədər müayinələr və mən xəstəni müayinə edərkən deyir ki, doktor, beldə yırtıq ilə müraciət edib və müalicələr effekt verməyib. 6 aydır ki, bu insan dərman preparatları qəbul edir. Və deyir ki, doktor, mən onu müayinə edərkən, doktor, heç birdir həkimlərdən biri məni bu cür müayinə aparmadı. Biz ortoped cərrahıq. Mən neyrocərrah deyirəm, hörmətli neyrocərrahlar kimi. Onlar da bu müayinəni aparır, nevroloqlar da bu müayinəni aparır. Amma nədənsə bu pasientimizdə heç bir müayinəni aparmadan MRT-yə baxılıb edir, reseptlər yazılıb. Bugün bizdə əsas müayinəmiz robot test aparatıdır. Robot test aparatı haqqında mən dəfələrlə danışmışam. Mən demək olar ki, bu robot test aparatının aşiqiyəm və hər kəsə bunu bölüşmək istəyirəm. Həqiqətən də içimdən gələn bir hisslərdir və professional olaraq, bir həkim olaraq, 30 ilin neyropatologu olaraq, 30 ilin reabilitologu, neyrofiziologu olaraq çox böyük təcrübəm var. Mən uzun müddət nevroloji xəstələrin üzərində işləmişəm. Və bu robot aparatı, robot test aparatı bütün baş beyin, mərkəzi sinir sistemi, periferik sinir sistemi, daxili orqanlar, hüceyrə səviyyəsində olan patologiyaları aşkarlayır, üzə çıxarır, analiz sintez eləyir və onların rüşeymini, yəni törənmə səbəbini bizə aşkarlayıb verir. Eyni zamanda da hal-hazırda olan diaqnoz və bu xəstəklərin nədən törəndiyini bizə söyləyir və eyni zamanda müalicə proqramı təyin eləyir və eyni zamanda müalicə eləyir. Baxın, dünyanın hər yerinə, elə bir xəstəliklər var ki, dünyanın hər yerinə xərç töküb gedən insanlar var. Müxtəlif yeni çıxmış aparaturaları axtaran insanlar var. Amma 21-ci əsrin analoqu olmayan yüksək texnoloji bir aparaturadır. Bu aparatura robot test aparatı və müalicə aparatı. Yəni, təkcə test eləmir, təkcə müayinə eləmir, təkcə analizləri, təkcə hüceyrə səviyyəsində olan mikrobioloji müayinələri də edir və eyni zamanda baş beyində, bizim beynimizdə olan hormonal prosesləri, hormonal disbalansı da göstərir. Biz bilirik ki, bizim beynimizdə dopamin, serotonin, melatonin istehsal olunur. Epifizin istehsal etdiyi ferment melatonindir. Bu bizim yuxumuza cavabdeh bir fermentdir. Hal-hazırda dünyanı bu dəhşət bürüyüb yuxusuzluq xəstəliyi. Yuxusuzluqdan törənən problemlər. Baxın, əvvəl biz yuxusuzluğu bir element kimi
bir sindrom kimi götürürdük. Amma hal-hazırda məlum olub ki, alimlərin deməli apardığı təcrübələrə əsasən yuxusuzluqdan, yatmamazlıqdan ağır xəstəliklər törənir. İnanın ki, xərçəngə qədər, şəkərli diabetə qədər, depressiya, sui-qəslər, sonra qallüsinasiyalar olur. İnsan öz aləmində olmur, o dünya ilə danışır. İnsan deməli ailədə böyük problemlər olur. Özünü idarə edən ən çox gənc yaşlar keçid dövründə hormonal problemlər olanda bu yuxusuzluq, baş ağrıları, nevrozlar, depressiyalar bütün gəncləri, bütün yaşlı nəsli bürüyən bir xəstəlikdir bu. Amma bu robot test aparatını, yəni Milano Hospitalda, mən hal-hazırda burada çalışıram və bütün xəstələrim də, dinləyicilər də bilsin ki, artıq mən burada fəaliyyət göstərirəm bir xeyli müddətdir və burada olan aparaturalar, yəni 21-ci əsrin tələbatına cavab verən yüksək səviyyəli aparaturalar vardır. Və bu aparaturaların nəticəsində ən böyük bunun başında duran robot test aparatımızdır. Bu aparatın vasitəsilə yuxusuzluq və onun səbəbləri, depressiya və onun səbəbləri, başda olan proseslər, qarmonal dəyişikliklər, maddələr mübadiləsi pozğunluqları, qan dövranı pozğunluqları. Baxın, ağrı sindromu, ağrı sindromundan da indi çox əziyyət çəkirlər. Hər hansı bir xəstəlikdə ağrı əmələ gəlir. Reflektor olaraq, amma baxın, ağrının səbəbini tapmaq lazımdır. Ağrının səbəbi hardadır? Bunun cavabını bizə bu robot verir. Ağrı sindromuna görə, baxın, bütün orqanizmi, əlinə tikən batdı, ağrı bilirsən hardan gəlir, düzdürmü? Tikən batıbdır. Amma baxın, xəstə gəlir müraciət edir, doktor, yata bilmirəm, doktor, başımda ağrı var, dəhşətdə ağrı var, belimdə ağrı var, qolumda ağrı var, ağrılar gəzir. Aha, neynəməlisən? Bütün müayinələrdən keçirməlisən. Kardiograma, UZI, Doppler, rengen, analizlər. Amma bir saatin içində, özünüz də gördüyünüz çəkilişdə, bax bu gənc qızdır, bugün bizim pasiyentimiz, gözəl qızımızdır. Bu qızımız hal-hazırda, məsələn, mən müayinələr etdim və məlum oldu ki, bizim qızımız şükür gəncdir, cavandır, gənclərimiz çox gözəldirlər. Amma əziyyət çəkir. Nədən əziyyət çəkir? Yuxusuzluqdan. Nədən əziyyət çəkir? Əsəbdən, gərginlikdən, qıcıqdan, allergiyadan və səbəbi tapılmır. Nə qədər müayinələr olasan, nə qədər kimyəvi dərmanlar alasan, nə qədər sistemlər olsun. Amma baxın, robot test aparatı onun səbəbini bizə araşdırdı. Araşdırdı ki, bizim qızımızda beyin qabığında yüksək oyandıqlıq var, hipoksiya var və orada serotonin miqdarı azdır. Baxın, serotonin xoşbəxtlik hormonudur. Dopamin isə depressiya hormonudur. Və bunların tarazlığı pozulanda, yəni bizim qabıq altı retikulyar formasiyamız var ki, bizim əhval-ruhiyyəmiz, gün ərzində əhval-ruhiyyəmizin qalxıb inməsi, elə insanlar var, deyir ki, gün ərzində 50 sifətə düşürəm, 50 mincür sifətə düşürəm. Özüm də bilmirəm, səbəb yoxdur. Nə depressiyam var, nə həyəcanım var, nə xəstəm var, nə bir hadisə baş verməyib, nə evdə məni danlayan yoxdur, söyən yoxdur. Bəlkə də xoşbəxt olmalıyam, amma xoşbəxt deyiləm, doktor. Mən niyə özüm belə hiss eləyirəm? Mən niyə bu qədər əzginəm? Niyə qədər özümə qapanıram? Niyə mən düşünürəm ki, kiməsə nəsə olacaq? Baxın, mənim bir gənc xəstə var idi oğlan, mən ona kosmonavt deyirəm. Çox ağıllı oğlandı, çox dərakəli oğlandı, inan. Amma bu uşaq nədən əziyyət çəkir? Mən də yuxusuz qalıram. Niyə yuxusuz qalıram? Mən bir insanın dərdini görürəm, ona çarə qıla bilmirəm. Görün, beyin qabığı nə dərəcədə oyanıqdır. Nə qədər depressiyondan sonra bu uşaq özünə qapanıb ki, artıq özü yaddan çıxıbdır. Ancaq başqalarının dərdini çəkir. Anama nəsə olacaq, atama nəsə olacaq, mən dünyada tək qalacağam. Bu hisslər çoxdur, bu hisslərlə çox insanlar yaşayır. Bəlkə də bilirsiniz, bura baxan insanlar gülməli görükər. Amma bu xəstəlikdən, bundan əziyyət çəkən insanlar çoxdur. Baxın, insultdan sonra. İşimik insultlar olur, gemoragik insultlar olur, beynə qansızmalar çox artıbdır, onkoloji xəstəliklər artıbdır, xəstəliklər çox cavanlaşıbdır, inanın. Əvvəl məsələn bizdə beynə qansızmaqdır, infarktı deyirlər 40 yaşından sonra. Ehtiyatlı olun, məsələn gedin kardiologa, qan dövranına baxın, damarlarınızın vəziyyətinə baxın, beyin damarlarını yoxlayın. Amma indi gənc yaşlarda artıq bir tərəfi fərç xəstələr gəlirlər bizə. Artıq əlində, ayağında keylik, qolunda keylik, hərəkət məhdudluğu, bir də onurğa. Onurğa bizim baş orqanımızdır. Bizim əgər onurğamız sağlamdırsa, bizim qaraciyərimiz sağlamdırsa, bizim başımız sağlamdırsa, demək bütün orqanlarımız idarə olunacaq. İndi halbuki bu üç orqanın vəhdəti, məsələn, qaraciyər bizim baş laboratoriyamızdır. Qaraciyər olanda bütün zəhərlənmələr, intoksikasiyanı qaraciyər neytrallaşdırır. Amma halbuki beyin mərkəzi, qaraciyər idarə edən mərkəz, baş beynimiz, o sinirlər, onlarda olan calaqlar, ötürücülük, zədə yoxdursa, qaraciyərimiz öz funksiyasını yerinə yetirə bilir. Bizim kötükdə, başın kötüyündə bizim tənəffüs mərkəzimiz var, ürək mərkəzimiz var. Əgər bulaq başdan bulanır, əgər bizim başımız sağlam deyilsə, yuxumuz rahat deyilsə, ağrılarımız yoxdursa, beynimiz yaxşı işləyirsə, deməli digər orqanlarımızda. Xoşbəxtlik hormonu var orada.
Sağlam bədəndə sağlam ruh olar. Mən sizi sağlamlığa çağırıram və sizə məlumat vermək istəyirəm ki, Milan Hospitalda və onun rəhbərliyi Xuraman xanıma çox-çox minnətdarlığımı bildirirəm ki, bu hospitalda kimyəsəl preparatlar işlənmir. Burada hər şey biolojidir. Bioloji aktiv maddələri bədənə yeridərək, immuniteti artıraraq, hüceyrələri vitamin mineral balansı ilə təmin edərək, qan dövranını yaxşılaşdırır, metabolizmi düzəldərək insan orqanizmin özünə güc verilir burada robot aparatında. İnsan orqanizmi özü-özünü tanıyır. Baxın, robot aparatı bizə qidalanma rejimi verir. Xəstəliyə uyğun olaraq hər birimiz deyirik, zəncəfir gözəldir, bal gözəldir, dağların çiçəyi gözəldir, qəbul edin. Amma görürsünüzmü, elə xəstələr mənə gəlir ki, doktor, siz mənə bal demişdi, çiçəklərdə o mənə pis təsir elədi. Biri deyir, təzyiqimi qaldırdı, biri deyir, mənə allergiya verir. Robot test aparatı məhz hər bir orqanizmə, xəstəliyini onu qəbul edəcəyi qədərdə meyvə və tərəvəzləri, qidalanmanı, hətta onun necə hazırlanmağı proqramını verir. Yəni, unikal bir şeydir, əvəz olunmaz bir şeydir. Bir nömrəli aparatdır. Ona görə də mən bütün xəstələrə ən çox baş beyin sinir xəstəlikləri, insultdan sonra kardioloji, nevroloji, daxili orqanlarında və yaxud da hansı bir simptom əmələ gəlibsə, həmən robot aparatdan test keçməyə dəvət edirəm sidq ürəklə. Çünki sizin bu robot aparatında oturanda bütün xəstələr doğrudan da verdikləri sualın cavabını tapacaq. Xəstəliklərin törənmə səbəbini biləcəklər. Onları nə gözləyir, onu biləcəklər. Və onun çarəsi buradadır. Ona görə mən ürəklə, təcrübəli həkim olaraq, minlərlə xəstəyə şəfa verən bir insan kimi, məni insanlar tanıyır, uzun müddətdir, məni efirlərə də çıxmıram və məni görəndə həqiqətən inanacaqlar ki, mən sidq ürəklə düz sözü deyirəm. Xəstəliyin qabağını vaxtında almaq lazımdır. Xəstəlik baş alıb getməyə imkan vermək olmaz. Çünki xəstəlik başladısa, bir zəncirdir. Orqanizm bir zəncirdir. Beyin toxuması da onu idarə edən bir mərkəzdir, bir setdir, belə deyək ki. Baxın, o mərkəzdə bir qıcıq, bir zəncir qırıldısa, bütün orqanizm özünü təmin etmə tamamilə pozulur. Ona görə də o zəncir qırılmamış, problemlər yaranmamış və problem varsa da onu müalicə etmək üçün sizi Milana Hospitala dəvət edirəm. Milana Hospitalda bunun üçün Avropa standartlarına cavab verən yüksək texnoloji, müayinəvi, müalicəvi aparaturamız var. Baxın, Avropa Tibb Assosiasiyasının prezidenti və Oxford Universitetinin direktoru məhz Milana Hospitalı bəyənmiş, məhz Milana Hospitala gəlmiş, Xuraman xanımla görüşmüş və Milana Hospitalın təşkil etdiyi deməli, girişdən tam müayinə və müalicələrə qədər bütün bu prosesləri bəyənmiş və burada olan aparaturaya demək olar ki, aşiq olmuşdu. Və nəyə qeyd eləmişdi? Dünyanın hər yerində müalicə var, dünyanın hər yerində aparatura var. Baxın, hamı istəyir ki, ən yeni aparaturanı öz klinikasına gətirsin. Amma fərq nədədir? Artıq bilirsiniz, bizim atmosferimiz, qidamız hamısı zəhərli donsudur. Bizim orqanizm onsuz zəhərlənir. Gündəki streslər, əsəblər, qidamız, azon dəliyi, qidaların artıq deməli kimyəsəl məhsullarla böyüdülməsi, özünüz bilirsiniz, Azərbaycanda da artıq bütün dünyadan bura məhsullar gəlir. Bunlarla qidalanırıq, olsa bizim canımız, qanımız zəhərlənir. Amma Xuraman xanımın prinsipi nədir? Kimyəsəl dərmanlardan, kimyəsəl prosedurlardan uzaq olaraq tam təbii üsulda yeni çıxmış texnologiya və təbii üsullara və təbii fizioloji müalicələrə əsaslanmış bioloji kvant və bioloji təbii üsullarla orqanizm müalicə eləmək, orqanizmi gücləndirmək, immuniteti qaldırmaq, limfatik sistemi gücləndirmək. Baxın, bizdə damar və limfatik qan dövranının pozulması, hormonal proseslərin pozulması, maddələr mübadiləsinin pozulması, qan dövranının pozulması və orqanizm vitamin mineral balansının azalması insanın immunitetini aşağı salır və xəstəliklər törənir. İstər sinir sistemi bərbad gündədir bu dəqiqə, mən özüm statistikanı bilirəm. Bizim Azərbaycanda nevrozlar, depressiya, özünə qapanma, agressiya, baxın, heç nədən bir də görsən, gənc uşaqlar, yaşlılar agressiv olurlar, ailədə davalar salırlar, ətrafda münaqişələr yaradırlar. Bunun səbəbləri nədir? Bunun səbəbləri beyin qabığıdır, beyindir, beyin, qabıq altı nüvələrdir. Bəli, mən bayaq da dedim ki, nəticələrdən də danışaq. Məsələn, onurğa sütununda, onurğa beynində qan dövranı pozğunluğu, beyin qan dövranı pozğunluqları, xroniki və yaxud da kəskin insultlar, hemorragik və işemik insultlardan sonra bilirik ki, sağ və ya sol ətraflarda zəiflik, keylik, tonus, hərəkət məhdudluqları, yerişim pozulması olur. Həmin xəstələrimizə biz təsir edərək foton və
robot test aparatı ilə müalicə edərək 15-20 kursdan sonra həmin xəstələrin ətraflarında hərəkətlər bərpa olmağa başlayıb, tonusu azalıbdır. Yəni insan özünü idarə edə bilir. İnsultdan sonraki xəstələr yaşamalıdırlar, özləri yeriməlidirlər, özlərini idarə eləməlidirlər, kimdənsə asılı olmamalıdırlar. Çünki bu onlara psixoloji təsir edir, depresiyona düşürlər, həyat küskünlüyü olur onlarda. Bax, bunlarda çox gözəl nəticələr olur. Gecə enurezlər, gündüz enurezlər, deməli, ən çox uşaqlarda, gənclərdə, hətta böyük yaşlı insanlarda da onurğanın, deməli, L1-L2 fəqərələrinin patologiyalarında CD-yi saxlamama sindromu olur. Bəzən bunu gizlədirlər. Məsələn, baxırsan ki, gözəl bir oğlandır, gözəl bir insandır, gözəl bir şəxsiyyətdir. Amma CD-ni saxlaya bilmir. Çünki həmin CD-ni saxlamama səbəbini də bizim robot test aparatımız aşkarlayır və eyni zamanda da onu müalicə edir. Yəni, mən dediyim sözlərin dalında dururam, %100 də buna cavab verirəm. Çünki mən robot test aparatına və Milano Hospitalda olan müxtəlif təbii, bioloji, fizioloji, müalicə və aparatların 21-ci əsrin bütün yəni, texnoloji, inkişaf etmiş aparaturasına güvənərək və burada olan həkimlərin təcrübəsinə və illərin təcrübəsinə güvənərək mən buna %100 qarant verirəm. Baxın, yuxusuzluq, baş ağrıları, şəkərli diabetdən sonra polineuropatiyalar olur. Bilirsiniz ki, həmin xəstələr ən çox şəkərin fəsadlarından əziyyət çəkirlər. Şəkər üçün insulin qəbul edirlər, amma bunun müalicəsi deyil ki, onun min cür fəsadları var. Görməni zəifləndirir. Şəkər hər dəfə artdıqca ən sevdiyi yer oynaq və sinirlərdir. Onun üstünə oturaraq onu zədələyir. Polineuropatiyalar olur ayağında. Hətta inanırsınız, yorğanı üstünə çəkə bilməyən xəstələr var. O da onu qıcıqlandırır, o da ağrıdır. Ayağında soyuqluq, keylik, zəiflik, arıqlama, bunların hamısını götürür. Müxtəlif xəstəliklərin müalicəsində mən ümumiyyətlə bir sindrom, bir xəstəlik yarananda onun sualının, onun səbəbinin, onun müalicəsinin cavabını tapmaq üçün Milano Hospitala müraciət edin və bizim robot test aparatı sizi saçınızın tükündən ayağınızın dırnağına qədər bütün müayinə və müalicələrinizi təyin edəcək, sizin dərdlərinizi, xəstəliklərini və onun səbəblərini aşkarlayıb müalicəsini burada tapacaqsınız. Bir də mən demək istəyirəm ki, təkcə robot test aparatından başqa bizdə yeni texnoloji suallara cavab verən foton terapiyamız var ki, bu da çox gözəl, unikal bir aparatdır. Bizim gözəl ensefalogrammamız var. Düzdür, ensefalogramma çox yerlərdə. Mən ensefalogramma uzmanıyam, bir 15-20 ildə ensefalogramma işlətmişəm və cavablarını vermişəm. Amma burada olan yeni texnologiya cavab verən, yeni müasir aparat var ki, elektroensefalogramma. Beyində başda olan biopotensialları, epilepsiya xəstələrində, epileptik xəstələrdə onların səbəbləri və onların müalicəsi və epilepsiyanın tutmaları və onların tempinin və zamanının uzanması, onların müalicəsinin gözəl cavabı Milano Hospitaldadır. Enurezlər dedim, sidik qaçırmalar, onurğa uzmanı var bizdə. Onurğa sütunun bizim gözəl onurğa uzmanımız var. Gözəl uroloqumuz var, gözəl neurocərrahımız var. Deməli, Almaniyada təhsil almış, Almaniyada işləyən professor bizdə deməli, Milano Hospitalda fəaliyyət göstərir. Neurocərrahi əməliyyatlar aparır, başda və onurğa beynində. Və ondan sonra da həmin xəstələrin burada rehabilitasiya paketlərimiz var, sağlıq paketlərimiz. Endirimli, hər yerdən fərqli olaraq bizim stasionarımız var. Rehabilitasiya üçün gözəl fizioterapiya şöbəmiz var, rehabilitasiya şöbəmiz var. Xəstələr burada qalaraq, məsələn, bəzən olur ki, rayonlardan gəlirlər, qalmağa yerləri olmur. Onun üçün bizdə stasionar var, palata sistemimiz var. Və burada onlar qalaraq bərpa və rehabilitasiya müalicələrini də ala bilər. Gözəl müalicə bədən tərbiyəsi, fizioterapiya, masaj, LFK. Hər birinizi Milano Hospitala dəvət edirəm. Həkim-terapevt Vəfa Əhmədova Azərbaycan Tibb Universitetini bitirib. 32 ildir bu sahədə fəaliyyət göstərir. Bu illər ərzində bir çox xarici ölkələrdə elmi konferanslarda iştirak edib. Diplom və sertifikatlara layiq görülüb. 2016-cı ildə əsrin ziyalısı ən yaxşı həkim fəxri diplomu ilə təltif olunub. Həmçinin Qızıl Payındaskop mükafatına layiq görülüb. Oğurlu fəaliyyətinə görə adı 20-21-ci əsrin yaradıcı və ziyalı insanları kitabına daxil edilib. Enurez problemi ilə bağlı müzakirəyə başlayırıq. Doktor, xoş gəldiniz. Çox sağ olun. Hər vaxtınız xeyir olsun. Hətta bir çox məşhur filmlərə belə mövzu olan enurez. Adətən valideynlərin körpə yaşlarından uşaqlara qarşı şiddət uygulaması, şiddətlə qarşılaması ya da təhqirlə də qarşılaması kimi məqamlar da görülür bəzən. Sanki uşaq onu bilərəkdən eləyir, istəməsə eləməz, bu onun özəlindədir, amma heç də belə deyil. Çox ciddi mövzudur. Enurez həm valideyn tərəfindən narahat olunacaq bir mövzudur, həm də uşağın özü tərəfindən. Burada uşağın düşünürəm vəziyyəti daha gərgindir. Gərgindir, bəli.
Buyurun. Çox sağ olun, təşəkkür edirəm. Endurensiya elə bir xəstəlikdir ki, buna deyirlər gecə sidik qaçırma xəstəliyim. Bu xəstəlik həmin insanların inkişaf yaşına uyğun olmayan bir xəstəlikdir. Uzun illər davam edən bir xəstəlikdir. Arzu olunmayan bir şəraitdə, arzu olunmayan bir məqamda baş verən bir xəstəlikdir. Ən çox beyin fəaliyyətinin müəyyən dərəcədə pozulmasıyla müşahidə olan bir xəstəlikdir. Endurensiyadan söhbət getdikdə belə diqqət edilir ki, bu xəstəlik uşaqların xəstəlikdir. Ancaq uşaq heç uşaqların xəstəliyi deyil. Hər bir yaşda bu xəstəlikdən əziyyət çəkən insanlar vardır. Səbəbi də nədən ibarətdir? Yəni, çox böyük yaşlarda 18, 20, 22, 25 yaşına qədər insanlar var ki, hal-hazır ki, devirdə hospitalda müalicə olunurlar və endurens xəstəliyindən əziyyət çəkirlər. Və onların bu yaşa gəlib çıxma səbəbində də günahkar valideynlərdir. Çünki müəyyən bir yaşa qədər uşaqları gətirib çıxarmışlar və o uşaqlar indi həm psixoloji durumları pozulur, uşaq həm utanç hiss eləyir, həm özü stresə məruz qalır, həm onun ətrafındakı insanlar stresə məruz qalır. Ona görə də demək istəyirəm ki, uşaqlarınız bu problemdən əziyyət çəkirsə, vaxtında həkimə müraciət etmək lazımdır. Diqqət eləyək görək, bu endurens nə vaxt xəstəlik hesab olunur. Əgər uşaqlarımız 4 yaşına qədər yerinə sidik buraxırlarsa, bunu maksimum 5 yaşına qədər gətirmək olar. Bu, normal hal hesab oluna bilər. Çünki uşaqlar bu yaşda sinir sistemləri tam formalaşmadığına görə onlar sidik problemlə özləri nəzarət edə bilmirlər. Ona görə də onlarda gecə sidik qaçırma problemi müşahidə oluna bilər. Artıq 4 yaşını, 5 yaşını keçmiş uşaqlar gündə, həftədə, ayda və yaxud 2 ayda bir dəfə də olsa yerinə sidik buraxırsa, deməli bu bir xəstəlikdir, ciddi bir problemdir və bu xəstəliyin üstünə düşmək vaxtına müraciət edib xəstəliyi aradan qaldırmaq lazımdır. Bu, elə bir xəstəlikdir ki, digər xəstəliklərdən çox fərqli cəhətləri var. Nədir fərqli cəhətləri? Birinci, bu xəstəliklə, yəni endurens xəstəliklə bağlı insan daim bu xəstəliyi anonim saxlamağa çalışır. Bu xəstəlikdən utanç duyur və bu xəstəlik haqqında heç kimlə məlumat almaq istəmir. Yəni, bu, bir az insanın həyat ritminə təsir edən, onun psixoloji durumunu pozan bir xəstəlikdir. Təkcə bu xəstəlik, bu xəstənin özünün deyil, onun ətrafında yaşayan insanların, valideynlərin, bacının, qardaşın və hamının narahatlığına səbəb olur. Onların da stresə məruz qalmasına, gündəli həyatlarının düzümünün müəyyən dərəcədə pozulmasına gətirib çıxaran bir xəstəlikdir. Yəni, bu problemi ilə bağlı bu xəstəlik digər xəstəliklərdə çox fərqli bir xüsusiyyət daşıyır. Bir şey də qeyd etmək istəyirdim, siz bayaq çox düzgün qiymətləndirdiniz. Uşaqlar yerinə sidik qaçıranda bəzən valideynlərdə düzgün olmayan fikirlər yaranır. Yəni, uşağı təhqir eləmək, uşağa acıqlanmaq, onu aşağılamaqdansa, yəni bu uşaq öz əlində olsa yerinə sidik buraxar, əlbəttə ki, heç vaxt. Yəni, bu bir xəstəlikdir və bu xəstəlik... Yəni, vəziyyət onun dürənci deyil. Bəli. Bu xəstəliyin çox geniş yayılmış, deməli, yayılma formalar var və bu xəstəlik necə əmələ gəlir? Onu demək istəyirdim ilk növbədə. Bu xəstəlik ilk növbədə uşaq lap ana bətnində olandan yaranmağa başlayır. Məsələn, əgər bizim qızlarımız, analarımız hamiləliyi normal keçirirdilərsə, onların dünyaya gətirdiyi uşaqlarda gələcədə heç bir xəstəlik müşahidə olunur. Ancaq hamilə vaxtı qan azlığı müşahidə olunarsa, hamiləlik vaxtı qadın hər hansı bir infeksiyon xəstəlik keçirərsə, yəni qripdən tutmuş digər infeksiyon xəstəliklərlə bağlı, yaxud hamilə vaxtı anaların qanında hər hansı bir digər infeksiyalar olarsa və yaxud uşaq ana bətnində olarkən onun boynuna cift dolanması problemi olarsa, uşaq doğulan zaman hər hansı bir doğuş sıxılmasına, travmaya məruz qalarsa və yaxud doğulduqdan sonra onlarda əmgəyin geç bağlanması, əmgəyin tez bağlanması problemi olarsa, kəllə daxili təzyiq problemi olarsa, hər hansı bir nevroloji problemlər olarsa, bundan başqa çox adi bir problem saydığımız burun adenoidlarının həddindən artıq böyük olması problemi olarsa, bu, gələcəkdə endurens xəstəliyinin əmələ gəlməsinə təkan verən etioloji faktorlar sırasına aiddir. Biz tez-tez, bəli, nöqtə cərrahlarla bunu müzakirə eləmişik ki, burun ətinin olması uşaqlarda endurensi gətirir. Çünki əgər uşaqlarda burun adenoidləri varsa, bu, burun tənəffüsünü çətinləşdirir və beyinə gedən oksigenin səviyyəsi azalır və bu, uşağın beyni inkişaf devrindədir. Bu, uşaq əgər beynin qidası oksigendir. Beyin əgər o oksigeni zəif alırsa və bu zaman beynin qidalanması pozulur və burada müəyyən mərkəzlərin pozulması, müxtəlif xəstəliklərin əmələ gəlməsinə gətirib çıxarır ki,
Məsələn, belə uşaqlarda yaddaş zəifliyi olur, belə uşaqlarda hiperaktivliyi olur, belə uşaqlarda tənbəlliyi olur, belə uşaqlarda elə bir problem olur ki, məsələn, uşaqla valideyn arasında müəyyən dərəcədə təzad yaradır. Məsələn, uşağı çağırırsan, hər hansı bir işə buyurursan, biraz gec reaksiya verir. Bu zaman valideyn yaxud məktəbdə müəllim bu problem üçün çox narahatçılıq keçirir. Yəni bu uşağın xasiyyətindən deyil, bu da uşağın beynindəki yaranmış problemlə bağlıdır. Çünki bu uşaqların beynində analiz sintez mərkəzi zəif gedir, qidalanma beynində pozulduğuna görə və uşaq da valideynə, müəllimə gec bir reaksiya vermiş olur. Əslində, yəni, doktor, həqiqətən bu problemin yaranması üçün kifayət qədər səbəb sadaladınız. Valideynlər bunları yadlarında ciddi olaraq saxlamalıdırlar ki, mənim hamiləliyim necə keçib, doğuş necə keçib və bugünkü gündə övladımla yaşadığım bu problemlər problem, sən demə o keçmişə bağlıymış. Hardan qaynaqlanıb? Bəli. Bəli, burada məsələn, böyrək və sidik kisəsinin də rolunu müəyyən dərəcədə qeyd etmək olur. Bəzi uşaqlarda bu problemlər də var. Yəni, sidikdən problem gedəndə, söhbət gedəndə, əksərən həkimlərə, ilk həkim müraciət etdikləri həkimlər böyrək həkimləri olur. Bəli. Düzdür, burada böyrək sidik kisəsinin rolu var, ancaq ikinci dərəcəli bir roldur. Əgər uşaqlarınız gündüz sidik buraxırsa, gecə sidik buraxmırsa, burada böyrək və sidik kisəsinin probleminin ciddi söhbət getməlidir. Ancaq uşaq gecə sidik buraxırsa, gündüz az-az qaçırma olursa, burada artıq enuriz xəstəliyindən söhbət gedir, siqnalın zəif olmasından söhbət gedir. Ona görə düzgün həkimə müraciət etmək, düzgün ünvana müraciət etmək uşaqlarımızı bu problemdən qurtarmaq lazımdır. Bir şey demək istəyirəm ki, burada irsi faktorların da rolu böyükdür. Yəni irsiyyətin rolunu da az miqdarda da olsa qiymətləndirmə olur. Sonra onurğa beyninin bel nahiyəsində olan fəqərələrdə xüsusi dəliklərin olması problemi olur ki, bunlar da gələcəkdə uşaqlarda enuriz xəstəliyinin yaranmasına gətirib çıxarır. Bir şey də qeyd etmək istəyirdim ki, bu xəstəliyin yaranma mexanizmi çox mürəkkəbdir. Ona görə valideynlər diqqət eləməlidirlər və bu sxemə diqqət eləsələr, mən bu sxem üzərində enurezin necə yaranmasını izah edəcəm. Buyurun. Və biləcəklər ki, enurez xəstəliyi necə yaranır. Bax, bu sidik kisəsidir, bu beyindir və bu da onurğa beyin sinirləridir. Yəni, burada sidik kisəsində normal insanların sidik aktı necə baş verir? Müəyyən miqdar sidik düşdükdə sidik kisəsinin divarında sinirlər var. Bu sinirlərdə xüsusi oyanma əmələ gəlir və bu oyanma onurğa beyin sinirlərlə verdi beynimizə və beynimiz aldığı siqnalı avtomatik sidik kisəsinə cavabını qaytardı və insan da gecə hansı bir aləmdə olsun, gecəmə, gündüzmə bu problemini yerinə yetirmək üçün yuxudan ayılır, yaxud oyaq vaxtında da ayaq yoluna gedib ehtiyacını ödəyir. Ancaq bizdən fərqli olaraq bu uşaqlarda problem necə gedir? Beyinlə bağlı olaraq bu uşaqlarda sidik kisəsinin divarındakı sinirlər çox zəifdir. Yəni bu sidik kisəsi dolur, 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 uşaqda heç bir hissiyyat yaranmır. O vaxt cüzi bir hissiyyat yaranır ki, artıq bu sidik dolu sfinkterlər açılıb və sidik kanalına doğru axmağa başlayır. Onda beyinə cüzi bir siqnal getdi. Beyin normal insanın beynindən fərqli olaraq müəyyən dərəcədə tənbəldir. Yəni, dediyək əvvəl, funksiyaları müəyyən dərəcədə geri qalmışdır. Ona görə də aldığı siqnalı həmən normal insanlardakı kimi cavabını tez qaytara bilmir. Fikirləşib siqnalın hardan gəlməsini qaytaranca müəyyən bir zaman sərf olunur və bu da uşağın gecə sidik buraxmasına gətirib çıxarır. Beyin işə düşənə qədər artıq iş işdən keçir. Belə uşaqlar çox dərin yuxu yatırlar. Səbəb, əsas səbəb odur ki, bu uşaqlar o qədər dərin yatır ki, valideyn onu gecə oyadıb, ayaq yoluna aparıb gətirsə də uşağın heç nədən xəbəri olmur. Belə uşaqların əksəriyyəti tənbəldirlər. Belə uşaqların əksəriyyətində hiperaktivlik var. Belə uşaqların əksəriyyətində yaddaş zəifliyi var. Əksinə, bəzilərində yaddaş çox yaxşıdır. Bir də bayaq dediyim bir problem ki var, bu uşaqların əksəriyyətində gec reaksiya vermə var. Hər hansı bir hadisəyə, hər hansı bir çağırışa, hər hansı bir dəvətə gec reaksiya vermə problemi var. Beyin üzərində işləyən xüsusi aparaturalarımız vardır ki, o aparat uşaq vaxtından bəri, yəni uşağın ana bətnindən bəri beynində gedən funksional pozğunluqları, hansı ki bu yaşa qədər gəlib çıxıb, onu tam tənzimləyir. Burada uşağın beynindəki funksional pozğunluqların aradan qaldırılması ilə yanaşı, bu uşaq hiperaktivdirsə, bu da müalicə olunur, bu uşaqda yaddaş zəifliyi varsa, müalicə olunur. Uşaqda beyində çatmayan nə qədər problemlər varsa, 10-15 gün müddətində biz onu tam o aparat vasitəsilə tənzimləyirik. Bu bir.
İkinci aparat işləyir sidik üzərində. Və ya yəqin ki, yadınızdadır, dedim, sidik kisəsinin sinirləri normal insanlardan fərqli olaraq bu uşaqlarda çox zəifdir. Ona görə də biz bunun hissiyatını tənzimləməliyik ki, uşaq müəyyən miqda sidik dolanda hiss edib beynə vaxtında siqnalını göndərə bilsin. Ona görə foton dalğaları ilə müalicə aparatı vardır ki, sidik kisəsi üzərində işləyir və sidik kisəsinin o sinirlərini tam 100% bərpa edir ki, uşaq bu sidik kisəsinə biraz sidik düşəndə hissiyatı yerli müalicə, bəli. Yəni, burada sinirlər zəifdir, onunla bağlıdır. İkinci, burada həm üçüncü bir aparat işləyir, həm sidik kisəsi üzərində, həm onurğa beynin bel sinirləri üzərində. Yəni, onurğa beynin bel nahiyyəsində olan hər hansı bir travmatik zədələnmələr, yaxud sinir keçiriciliyinin pozulması, burada siqnalın beynə gedib çatmasına maneçilik törədir. Ona görə biz bu problemlər üzərində kompleks şəkildə işləyirik və bu problemi qısa müddət ərzində aradan qaldırırıq. Ona görə efir vasitəsilə valideynlərimizə müraciət etmək istəyirdim. Əgər enuriz xəstəliyindən əziyyət çəkən oğlanlarımız, qızlarımız, gənclərimiz, yeni yetmələrimiz yaşından asılı olmayaraq. Bəzən insanlar var ki, yaş çox böyük yaşa çatdığına görə, yəni əlini müalicədən üzür. Heç də belə deyildir. Ən böyük yaşda 30-34 yaşında olan uşaqlar var ki, üzr istəyirəm, gənclərimiz var ki, yəni onlar bu problemdən əziyyət çəkir və hal-hazırda müalicə alıb bu problemdən qısa müddət ərzində azad olmuşlar. Biz tamaşaçılarımıza onu demək istəyirəm ki, əgər suallarınız varsa doktorumuzun danışdığı o məqamlarla bağlı həm bizə ünvanlaya bilərsiniz, ekranda nömrələrimizi görürsünüz. Eyni zamanda Milan Hospitalın nömrələri də var. Həm ünvanını, həm də nömrələrini götürüb qeyd edin ki, rahatlıqla müraciət edə bilərsiniz. Vəfa doktorun danışdığı bu məqamlar çox önəmlidir və vacibdir. Doktor, bir də istəyərdim o daha gənc yaşlarda olan yeni yetmələr və gənclər barəsində danışasınız. Çünki ola bilər ki, bəlkə də valideynlər düşünürlər ki, artıq keçibmi onlardan? Yox. Onu demək istəyirdim ki, yaşından asılı olmayaraq, əgər insan bu problemdən əziyyət çəkirsə, fərqi yoxdur. Ya 6 yaşında uşaq bu problemdən əziyyət çəkir, ya 28 yaşında, 29 yaşında yeni yetmə bu problemdən əziyyət çəkirsə, deməli, hər ikisindəki problem eyni xəstəlikdir, enuriz xəstəliyidir. Ona görə, yəni burada yaşı nəzərə almadan, hansı yaşdan asılı olmayaraq həkimə müraciət etməyiniz vacib şərtdir. Bir şey də qeyd etmək istəyirdim. Əgər siz böyük yaşlardadır, uşaqlarınız, gənclər yeni yetmədilərsə, yəni onların hospital daxilində müalicə olunması demək olar ki, anonim şəkildə saxlanılır. O xəstələrin hansı bir problemdən deməli, müalicə olunması heç o prosedura otaqlarında olan həkimlərə də biz o haqda məlumat vermirik. Yəni, onu ancaq həkim və xəstə arasında gedən söhbət əsnasında biz onların problemini araşdırırıq, müayinələr aparırıq, yoxluyuruq. Yəni, bu uşaqların demək olar ki, 90%-ində böyrək və sidik kisəsi tam sağlam bir şəkildədir. Bir də doktor, məsələn, məni maraqlandıran məqamlardan biri də odur ki, təkrarlanarmı bu? Çünki məsələn, oğlan uşaqdır, siz onu müalicə elədiniz, getdi əsgərliyinə, ola bilər, yəni kişidir, bir bərkə boşa düşə bilər, soyuq ola bilər hava, ya da isti olmaya bilər paltarı. Yəni, o təkrarlanarmı problem? Bax, bir şey demək istəyirdim. Adətən belə bir problem olur. Bu uşaqların müalicəyə tabə olma dərəcəsi o uşağın orqanizminə asılıdır. Yəni, hər bir orqanizmi müxtəlifdir. Bəzən valideynlərdə belə bir şey var. Uşağa müalicə gətirdikdə, hələ nə müayinə etməmsən, heç nə etməmsən, deyir ki, həkimə, siz təminat verirsinizmi bu uşağı tez 10 gün müddətinə sağalda bizə verəsin. Əlbəttə, valideyn başa düşməlidir ki, enuriz xəstəliyi ciddi bir xəstəlikdir. Müalicəyə gec tabi olan bir xəstəlikdir. Ona görə burada həkimi sıxma boğmaya almaq problemi mümkün deyil. Yəni, tələsmək üçün bir müalicə növü deyil. Tələsmək üçün burada bir səbəb yoxdur. Çünki uşaqlar var, 10 gün müddətində tam sağlam şəkildə evlərinə qayıdırlar. Uşaqlar var, onları ikinci kurs müalicəyə aparmaq ehtiyacında olursan. Onsuz da bu uşaqlar 10 gün müddətində klinikada müalicə olunduqdan sonra biz onlara dərmanlar yazırıq və onlar öz müalicələrini, ev şəraitini 2 ay müddətində davam etdirirlər. Və bu 2 ay müddətində bu uşaqların valideynləri həkimlə əlaqədə olur. 10 gündən bir, 15 gündən bir əlaqə saxlayırıq və bu uşaqlarımızı
biz nəzarət altında saxlayırıq ki, müalicə necə gedir. Bir şey demək istəyirdim ki, belə bir problemimiz də var. Hı-hı. Əgər bizim valideynlərimiz gedirlər, uşaqların defekt alındı, həkim məsələn deyil, 2 ay müalicə qutaranda təkrar həkimə müraciət etmək lazımdır ki, həkim bu problemləri yoxlasın. Hı-hı. Beynin nə dərəcədə düzəldiyini, sidik kisəsinin hissiyyatının nə dərəcədə düzəldiyini, yəni valideyn 2 ayda getdi, uşaq yaxşı olduqsa həkimə müraciət etmək. Əgər təkrar uşaqda bir dəfə də olsa nəsə bir problem baş verərsə, deyəsə həkimi yığıb bildirirlər ki, uşaqda problem yaranıbdır. Hı-hı. Ona görə də əziz valideynlər, yəni getdiniz, müalicə etdik biz 10 gün və 2 ay evdə müalicə etdiksə və bu problemlərin müəyyən bir məqamlar var ki, onlara xüsusi diqqət etmək lazımdır. Birinci, soyuqdan da gözləmək lazımdır, uşaqların beyninin yüklənməsindən xüsusən gözləmək lazımdır. Çünki böyük yaşlı uşaqlar var, saat 6-dan gecə saat 11-12-yə qədər telefon üzərində oturur. Telefonla, kompüterlə məşğul olur. Ya da gecə saat 3-ə qədər testlərini həll eləyir. Yəni, ah, o da var, düzdür. Çünki bu beyin artıq zəifdir. Hı-hı. Bunu biz telefonla, digər bir şeylə yükləyiriksə, biz artıq bunu tənzimləyib normal səviyyəyə gətirməkdə çox çətinlik çəkirik. Yəni, müəyyən bir müddət, əlbəttə bizim sağlamlığımız üçün, öz həyatımızı normal sürdürmək üçün bu problemləri müəyyən qədər kənarda qoymaq olar. Hı-hı. Yəni, ən azından müalicə müddətində valideyn bunu nəzərə almalıdır. Müalicə müddətində diqqət etməlidir. Belə uşaqları stresə məruz qalması, əsəb gərginliyi keçirməsi dediyiniz kimi ağır yük daşıma, nə bilim, bəzi idman növləri var ki, məsələn, mən şəxsən xəstəni götürəndə o idman növlərini qadağan edirəm. Məsələn, güləş var, karate var, taekwondo var. Yəni, belə idman növlərindən uşağın məşğul olması bir qədər təhlükə yaradır. Çünki bu idman növlərində bu uşaq istər-istəməz müəyyən dərəcədə yerə çırpılmalı olur. Hı. Və bu da onurğa beyninin bir nahiyəsindəki sinirlərin zədələnməsinə və problemin müəyyən dərəcədə ləngiməsinə və bu xəstəliyin biraz geç sağalmasına gətirib çıxarır. Ona görə də yəni bu problemlərə diqqət eləmək lazımdır. Valideynlər də ev şəraitinə buna diqqət eləməlidirlər. Yəni gündəlik praktikamdan belə nəticəyə gəlirəm ki, hansısa bir valideyn dediyimiz hər bir şeyə diqqətlə əməl edirsə, bu xəstəyə yazılmış dərmanları da 2 ay müddətində evində normal davam etdirirsə, bu xəstələrdən heç bir problem alınmır. Yəni tam sağalıb bu uşaq bu problemdən azad olur. Ancaq bəzi insanlar var ki, məsələn, getdi dərman qutardı, almır. Həkim, məsələn, 2 aylıq yazısı 10 gün yerilir, dərmanı dalını davam elətdirmir. Yəni, belə şeylərə diqqət eləmək lazımdır və belə şeylərdə həkimin günahı yoxdur. Sən həkim yazdığı kursu tam normal şəkildə keçirsənsə, uşağın sağlamlığını tam 100% əldə edə bilirsən. Doktor, qidalama burada nə dərəcədə önəmlidir? Əgər valideyn burada, məsələn, niyə görə sual verirəm? Çünki bugün uşaqlar mağaza qidalarına çox həvəslidirlər. O qablaşdırılmış yeməklərə çipslərdən tutmuş şokoladlar olsun, yəni müxtəlif rəngli maddələrlə zəngin olan o qədər yəni abur cubur var ki mağazada. Onlar necə? Onlara xüsusi diqqət elə, çünki mən bunların hamısını müalicəyə götürən zaman qida rejimi, hansı istirahət rejimi, hansı nələrəsə diqqətlə əməl etməlidir. Bunların hamısı diqqətli sürətdə onlara başa salıram. Birinci, burada məsələn, biz uşaqlara qadağan edirik, hansı ki qazlı sular var, bunların içilməsini tamamilə məhdudlaşdırırıq. Rəngli qazlı sulardan uzaq duracaqlar. Küçə yeməklərinə xüsusilə diqqət eləmək lazımdır. O yeməkləri, məsələn, bu çipsi, nə bilim, duzlu xüsusi kartoflar var, onları yedikdə əlbəttə çox yanğı hissi yaranır və bu yanğı hissi yarandıqda uşaq həddindən artıq maye qəbul etmək məcburiyyətinə qalır. Təbii. Onsuz da bu uşaqlarda hansı ki böyrək üstü və ya xüsusi maddə var, onun çatmamazlığı var ya suyu tənzimləyən. Yəni bu da artıq maye qəbul etdikdə bu problemin yaranmasına demək olar ki bir dəfəlik təkan vermiş olur. Ona görə də yeməklərinə diqqət etməlidirlər. Sağlam, normal ev yeməklərinin yeyilməsi daha məqsədə uyğundur ki, bu bir. İkinci, əgər bu uşaq böyük yaşlarındadırsa, dərs proqramı ağırdırsa, hazırlığa, institut hazırlığına gedirsə, heç olmasa gecə yuxusunu normal yatmaq vacib şərtdir. Yəni, insanın, hər bir insanı, istər enurezdən əziyyət çəkən, istər digər xəstəlikdən əziyyət çəkən hər bir insan üçün belə bir vacib xüsusiyyət var. Bu insanlar gündəlik
saat rejimini normal bölməlidir. Yəni, insan əgər özünə düzgün qrafik qurursa, düzgün saatlarından səmərəli istifadə edirsə, belə insanlar sağlamlıqlarla bağlı heç problem bəncə yaşamırlar. Mən buna yəni, hardasa bir 34-35 illik həkimlik fəaliyyətimdə daha çox rast gəlin. Amma vaxtsız yatmaq, vaxtsız bir problemləri yaşamaq, yəni gələcəkdə xəstəliklərin əmələ gəlməsinə gətirib çıxarır. İstəyirdim, yəni bu sidik probleminə söhbət düşmüşkən, bu uşaqlarda olan sidik qaçırma problemidir. Bir Hı-hı. də var bizdə qadınlarda sidik qaçırma. Bəzən səhv fəhm bu qadınlardakı sidik qaçırmanı da enuriz adlandırırlar. Hı-hı. Əlbəttə, qadınlarımızda olan bu problem enuriz xəstəliyi deyildir. Bu, başqa Hı-hı. tamamilə etioloji faktorları, yaranma səbəbləri bir-birindən fərqlənən başqa bir xəstəlikdir ki, buna deyirlər qadınlarda sidik qaçırma problemi. Hı-hı. Ən çox 40 yaşını keçmiş qadınlarımızda baş verən bu xəstəlikdir. Yaranma səbəbləri çoxdur. Ən çox menopauza dövründə, yəni klimaks dövründə olan qadınlarımızda daha çox müşahidə olunur ki, səbəbi deməli sidik kisəsinin əzələlərinin tonusunu normal saxlayan estrogenlərin bu vaxtda azalması ilə bağlıdır. Bir, çox doğuş keçirmiş qadınlarımızda, artıq çəkidən əziyyət çəkən qadınlarımızda, sonra sidik cinsiyyət sistemində iltihabı xəstəliklər olan insanlarda, cinsi infeksiyalar olan insanlarda uşaqlıq sallanması, sidik kisəsi sallanması, düz bağırsaq sallanması problemi olan insanlarda bu xəstəlikdən əziyyət çəkmə müşahidə olunur. Yəni, bu özünü iki formada göstərir. Var, deməli, üç formada göstərir. Var gərginlik sidik qaçırması, var təcili sidik qaçırma, bir də var qarışıq sidik qaçırma, yəni bunların yaranma səbəbləri bir-birindən fərqlidir. Məsələn, gərginlik sidik qaçırması nə vaxt yaranır? Bu ilk dövrlərdə qadınlar bunu hiss etdikdə, əgər həkimə müraciət edərlərsə, digər fəsadları sonra yaşamazlar. Məsələn, asqırdıqda, öskürdükdə, güldükdə, hər hansı bir ağır əşyanı götürüb yerini dəyişdikdə, əgər cüzi sidik buraxma probleminə məruz qalırlarsa, tez, qısa müddət ərzində həkim müraciət etmək lazımdır ki, Hı-hı. gələcəkdə ağır fəsadlar yaşamasınlar. Gələcəkdə yəni, uşaq bezləri gəzdirmək məcburiyyətində qalmasınlar. Gələcəkdə psixoloji durumları, həyat ritmləri pozulmasın. Çox əfsuslar olsun ki, belə bir problem yaşayan qadınlarımız heç vaxt həkimə müraciət etmirlər. Yəni, mənə müraciət edən xəstələr var ki, hansı ki terapevtik xəstədir, mədə ilə, qəraciyyər ilə, bağırsaqla müraciət edib, hər dəfə sidik problemi üzərinə mən gəlirəm onlarda. O problemi soruşuram, deməli, 100 xəstədən 99-unda belə bir problem yaşayır. Yəni, bunu dünya alimlərə də statistik məlumata görə müəyyən ediblər ki, hər üç qadından biri sidik qaçırma problemindən əziyyət çəkir. Ona görə də bu problemin vaxtında nəzərə almaq lazımdır. Gərginlik sidik qaçırması nədir? Burada çanaq dibi əzələlərinin gücünün zəifləməsi nəticəsində müşahidə olunur. Bu problemdən əziyyət çəkən qadınlarımızda deməli, sidiyə çağırış olmadan sidik problemi baş verir. Hı. Məsələn, açqırdıqda, öskürdükdə, güldükdə, əşyanı götürdükdə, yaxud yerini dəyişdikdə, nəsə, belə bir problem yaşayırlar. Buna deyilir gərginlik sidik qaçırması. Bir də var təcili sidik qaçırma. Təcili sidik qaçırma sidik kisəsinin qeyri-normal aktivliyi nəticəsində müşahidə olunur. Təcili sidik qaçırmanın gərginlik sidik qaçırmadan fərq ondan ibarətdir ki, təcili sidik qaçırmada sidiyə təcili çağırış olur və həmin insan özünü ayaq yoluna çatdıra bilmir və sidiyi buraxır. Bir də var qarışıq sidik qaçırma. Burada deməli həm sidiyə çağırış olur, həm çanaq dibi əzələlərinin tonusu zəifləyir, həm sidik kisəsinin aktivliyi yüksəlir. Yəni bu biraz ağır formadır. Bəzən qadınlarımızda belə bir problem olur. Bu problemdən azad olmaq üçün ilk növbədə müalicəyə müraciət etmədən birbaşa cərraha müraciət edirlər. Hı-hı. Və çox cavan yaşlarında, baxırsan ki, xanım müraciət edib, çox cavan yaşlı xanım da uşaqlığını itirib. Bəli. Yəni, gedib uşaqlığı çıxarıblar. Uşaqlıq sallanması diaqnozi ilə gedib və bu uşaqlıq çıxarılıb, heç də sidik problemində heç bir deməli, irəliləyiş əmələ gəlməyir. Təbii ki, və bu problem də davam eləyir. Əslində, Milano Hospitalda doktor həqiqətə sizin tərəfinizdən aparılan o müalicələr
Xanımların bəlkə də ən arzu elədiyi məqamlardan biridir ki, əməliyyata getmədən siz onları reabilitasiya eləyə bilirsiniz. Onların o əzələlərinin gərginliyini qaytara bilirsiniz, bu problemin qarşısını ala bilirsiniz. Və Milan Hospitalda həmin o cihazlar vasitəsilə lokal olaraq, yəni gerili olaraq tətbiq olunan antibiotiklərdən tutmuş, həm ginekoloji sahədə, həm sistit problemlərində, eyni zamanda doktorumuzun dediyi o qadınlarda sidik açılma problemləri zamanı tətbiq olunan o prosedurla həqiqətən bugün çox arzu olunadır müasir həyat üçün. Dediyiniz kimi qadınların artıq fikirləşir ki, bu dərəcədə ciddi əziyyət çəkirəmsə artıq əməliyyata getməliyim. Heç də belə deyil. Bizə ayrılan vaxt yekunlaşır. Özünüzə yaxşı baxın. Doktor sizə də təşəkkür edirik. Çox sağ olun. Sağ olun. Sağ olun.